Moskvada Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov arasında görüş keçirilib. Muğan TV xəbər verir ki, Xəzəryanı dövlətlərin Xarici İşlər Nazirlərinin Moskvada təşkil olunmuş görüşü çərçivəsində baş tutan danışıqlarda Azərbaycan ilə Rusiya arasında iki tərəfli və çox tərəfli əməkdaşlıq gündəliyinin aktual məsələləri, o cümlədən regionda mövcud vəziyyət müzakirə edilib. Nazir Ceyhun Bayramov iki ölkə arasında müxtəlif sahələr, o cümlədən siyasi, iqtisadi, ticarət, mədəni, humanitar və digər sahələrdə əməkdaşlığın inkişafında məmnunluq ifadə edib. Nazir vurğulayıb ki, görüş çərçivəsində bir sıra iki tərəfli layihələrin reallaşdırılmasına dair fikir mübadiləsi aparmaq imkanı olacaq. Ceyhun Bayramov danışıqlarda regional təhlükəsizlik, o cümlədən postmünaqişə dövründə bölgədə mövcud vəziyyət, eləcə də 3+3 formatında əməkdaşlıqla bağlı məsələlər nəzərdən keçiriləcək. Nazir Sergey Lavrov Azərbaycan ilə Rusiya arasında həm iki tərəfli, həm də çox tərəfli əsasda münasibətlərin inkişafından bəhs edib. O, Rusiya ilə Azərbaycan arasında münasibətlərin yüksək səviyyədə olduğunu qeyd edib. Sergey Lavrov iki ölkənin iqtisadi səyahətə qarşılıqlı fəaliyyətlə əlaqədar bir sıra iri layihələr, o cümlədən Şimal-Cənub beynəlxalq dəhlizi çərçivəsində əməkdaşlıq etdiyini diqqətə çatdırıb. Sergey Lavrov görüşdə Azərbaycan ilə Ermənistan arasında münasibətlərin normallaşmasına dair məsələlərin də müzakirə olunacağını vurğulayıb. Rusiyalı nazir Azərbaycan prezidenti İlham Əliyevin təşəbbüsü ilə həyata keçirilən 3+3 platformasının perspektivli olduğunu qeyd edib.